Konuşma galiba. Size de kanınıza benim. Babamı öldürmek istedim. Ne bak? Vallahi görürüm. Paris'te seçilmiş kaç kadın? Şampiyonları 5 bin dolarla alışlanmaya başladı. 2017-ci il iyunun 24-də 18-ci polis bölməsindən Nərmanov rayon prokurorluğuna 1981-ci il təvəllüdlü Elçin Tapdığovun kliniki tibbi mərkəzə aparılarkən yolda massiv qan itirmədən ölməsi barədə məlumat verilib. Araşdırma zamanı Əli Əşrəf Əlizadə küçəsində baş vermiş dava vaxtı Loğman Alıyevin həmin şəxsə bıçaqla xəsarətlər yetirməsi və hadisə yerindən uzaqlaşması məlum olub. Hadisədən bir neçə saat sonra Aliyev könüllü polis idarəsinə gələrək törətdiyi əməli etiraf edib. 2017-ci il iyunun 24-ü səhər saat 4 radələrində kliniki tibbi mərkəzdən Nərmanov rayon 18-ci polis bölməsinə 1981-ci il təvəllüdlü Elçin Tapdığovun öldürülməsi barədə məlumat daxil olub. Həmin gün cinayəti törədən 1982-ci il təvəllüdlü Loğman Aliyev rayon polis idarəsinə gələrək təslim olub. Hadisə ilə bağlı media resurslarında informasiya yayılıb ki, Elçin Tapdığov idarə etdiyi BMW markalı avtomobilində qohumu tərəfindən öldürülüb. Mərhumun güləş idman növü ilə məşğul olması bildirilib. Nərmanov rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Elçin Tapdığovun ölümünə sol bud arteriyasının zədələnməsi ilə müşahidə olunan kəskin qan itirmə səbəb olub. İstintaqla müəyyən edilib ki, iyunun 24-ü gecə saat 3 radələrində Əli Əşrəf Əlizadə küçəsi 35 ünvanında yerləşən çay evində Loğman Aliyev, Samir Hacıyev və Kamil Heydərovla pivə içib. Əvvəllər dostluq etdiyi, lakin sonradan münasibətləri pisləşmiş Elçin Tapdığov özünə məxsus BMW markalı avtomobillə obyektin qarşısından keçərkən onları görüb ünvansız söyüş söyüb. Elçin Tapdığovun nalayiq ifadələrini şəxsən özünün ünvanına işlədildiyini düşünən Loğman Aliyev çağırıb ondan dayanmasını tələb edib. Elçinə yaxınlaşan Loğman avtomobildən düşməsini və məsələni aydınlaşdırmaqdan ötürü kənar şəxslərin olmadığı yerə getmələrini bildirib. Maşından çıxan Elçinlə birlikdə həmin küçədə 32 nömrəli evin qarşısına gəliblər. Ünvanına söyüş söyməsindən qəzəblənən Loğman üzərindəki bıçaqla ardıcıl zərbələr vurub Elçini yerə yıxıb. Dərhal sonra üzərinə çıxaraq Tapdığovun bədəninin müxtəlif nahiyələrinə xəsarətlər yetirməkdə davam edib. Bu hərəkəti ilə Loğman Aliyev zərər çəkmişi xuliqanlıq niyyəti ilə qəsdən öldürüb. İş üzrə dindirilmiş Loğman Aliyev bildirib ki, Elçin Tapdığovla uşaqlıqdan eyni məhəllədə yaşayıb. Aralarındakı narazılığa görə təxminən 2 il əvvəl münasibətləri soyuyub və ondan sonra demək olar ki, görüşməyiblər. İcraatında olan 170 066 067 nömrəli cinayət işi üzrə şübhəli şəxs ismində tutulmuş Loğman Aliyev. Siz şübhəli şəxs ismində tutulan zaman Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 90-cı maddəsi ilə nəzərdə tutulan sizin hüquq və vəzifələriniz izah olunmuş və bu barədə sizə bildiriş verilmişdir. Hüquq və vəzifələriniz sizə aydındırmı? Siz şübhəli şəxs qismindən tutulan zaman Cinayət Prosessual Məcəlləsinin 90-cı maddəsi ilə nəzərdə tutulmuş, sizin hüquq və vəzifələriniz izah olunmuş və bu barədə sizə bildiriş verilmişdir. Hüquq və vəzifələriniz sizə aydındırmı? Hadisə barədə bizə məlumat verirsiniz. Baş vermiş hadisə və Elçinlə tanışdığımız barədə nə deyə bilərsiniz? Uşaq vaxtımızdan oldu, 90. Biraz uzadan zərbələr. 93-94 arası verələr. Ha, 93-cü ildə görmüşüm. Necə olub? Münasibətləriniz necə olub? Ben bir mərhələdə böyümüşük, yaxşı münasibətimiz olub. Vaxt olub, yəni tez-tez görüşmüşük, eləmişik, belə. Xasiyyətlərimiz uyğun gəlmədiyi üçün uzaqlaşmışıq. Sizin aranızda nə var, nə problemləriniz var idi? Bizim əmr oğlumun
Aliyev Fərdi. Aliyev Fərdi. Bəli. Onun yanında nə işləyirdi? Aile sürücüsü. Hə, sürücüsüydü. Buyurun, davam edin. O işten böyle bir şey uzaklaştırılan zaman orada burada çok nalayık sözler danışır. Kimin barəsində? Yoldaşı barəsində. Hə, ailəsində. Hem oğlu yoldaşı var. Ona bakmayarak yani bir iki defa önümüzde görüşüp onun təhlikdə yani öyle bir şeyler var ki cemaatın içinde olmaz. Təhlikdə onun fikrini bildirmişəm ki bilirsən ki hem oğlu yani biz olmazdan böyle şeyler danışma. Bunun fəsadları çok pis şeyler baş verebilir. Hə, siz ona bildirdiniz ki, böyle... Yani olmaz bura yani bir de size xəbərdarlıq eləmişdim. Ümumiyyətcə yani çok pis fikirler formalaşmıştı. Onda bizlərə qarşı. Yani lazımsız şeyler danışır. Çok lazımsız. Yani yoldaş hakkında çok lazımsız şeyler danışır. Və siz nə deyirsiniz bununla bağlı Elçinə? Necə? Siz bununla bağlı Elçinə dəfələrlə... Bununla bağlı Elçinə dəfələrlə görüşmüşəm, fikrini bildirmişəm. Oradan buradan bir balaca yani deyilən o bahasəmiz olub. Demişəm ki, yəni ki, pis şeylərə yol açma. Biz birbirimizi neçə ildir tanıyan insanlarıq. Bizim de o yaşımız diyor ki, pis bir şeylərə yəni ki, pis bir şeylər olmağı üçün yəni şərait yaratmıyor. İyunun 23-də axşam yaşadığı evin yaxınlığındakı kafeyə gedərək özünə pivə sifariş verib. Bir saatdan sonra Samir və Kamil adlı məhəllə sakinləri həmin obyektə gəldikdə onları əyləşdiyi masaya dəvət edib. Ayın 24-ü saat 3 radələrində Elçin özünə məxsus avtomobillə hərəkətdə olarkən onları görüb maşını oturduqları masaya yaxın yerdə saxlayıb salondan çıxmadan nalayıq ifadələr işlədib və sonra yolunu davam edib. Həmin vaxt Elçinin yanında kimsə olub, qaranlıq olduğundan onu tanımayıb. Elçinin nalayıq ifadələrindən əsəbləşdiyindən əlaqə saxlayıb görüşmək və bu məsələyə aydınlıq gətirmək istəyib. Amma tanışının telefon nömrəsi onda olmayıb. Bu zaman Elçinin yenidən həmin əraziyə qayıtdığını görüb maşına yaxınlaşıb və ona bir-iki kəlmə sözüm var sənə söyləyib. Tapdığovda etiraz etməyərək mühərriki söndürüb və avtomobildən düşüb. 15-20 metr kənara çəkiləndən sonra söyüş söyməsinin səbəbini soruşduqda Elçin yaxşı etdiyini deyib, yenidən nalayıq ifadə işlədib və hər iki əli ilə yaxasından tutub, gözləmədiyi halda başı ilə özünə zərbə vurub. Zərbənin təsirindən müqavimətini saxlaya bilməyib, yerə yıxılıb. Fiziki cəhətdən ondan güclü olan Elçinin zərbələrindən yayınmaq üçün bıçaqla ona xəsarətlər yetirib. Və hadisə barədə məlumat verərdiniz. Hadisə hansı tarixdə, hansı ildə baş vermişdir? Dünən gecə, yəni biraz fikirliyəm, yəni tarixiniz, yəqin ki 24 olubdur. Dünən gecə baş verib. Mən evimizin yaxınlığında olan bir Eviniz harada yerləşir? Hansı ünvanda yerləşir? Bakı şəhər Arman rayon, Qarabağ küçəsi, mənzil 14, həyət 14, mənzil 14. Həyət 14, mənzil, həyət 24, mənzil 14. Yəni, evimizə yaxın istiqamətdə olan bir kafede oturup, yəni... Kimdən oturmuşsunuz? Tək getirmişəm. Yəni, başqa bölümümüzdə yaşayan insanlar gəlib-gələndə mən dəvət eləmişəm ki, buyurun, əyləş, qonağım olun. Və belə onlar çay çəkirlər, biraz... Kim? Onlar kim? Sənin yanına kimsə gəlib əyləşdi? Onlar bu qonşulardan? Məşədi, bir də sağlamız. Sizin yanınızda gəlib əyləşdi? Yəni, məhəllə adamı kimi danışmışıq, gülmüşük, buradan, belə. Neysə, bu danışdıq, güldük, oradan. Belə bir şey hazırlaşılıb, qalxıb evə gedib. Elçin maşınla gəldi. Elə bir ki, qalxmışdım ayağa. İstəydim şotu verib, gedim. Elçin maşınla gəldi. Aralıqdan yenə əvvəlki sözləri işlətdi, nalayıq sözləri, pis sözləri işlətdi, getdi. Mən şotumu verdim. Onu görmək üçün istəydim, gedim.
gördüm öyle maşın fırlandı geldi, özü geldi çıxdı. Siz hara gelmək istəyirsiniz onu görmək üçün? Onu görmək üçün yəni istəyirdim ki, bir görüşüm, bir fikrim bildirim ki, bu nə vaxta kimi belə davam edəcək. Özü gəldi, çıxdı, mən də dedim ki, bir dəqiqə zəhmət çəkişim var səndən, biraz ikilikdə biraz dərdləşir. Yəni fikirlərim var da sənə. Bu hadisə təxminən saat neçə arada? 3 radələrində təşkil edir. Buyur, davam edeyim. Yəni çağırdım, sakit bir istiqamətə doğru biraz dedim sakitçiliyə doğru dedim. Yəni kafedən uzaqlaşmışdınız? Kafedən uzaqlaşmışdınız. Hansı istiqamətə gedib? Hansı istiqamətə tərəf gelmişdiniz? Baxçanın yanından hardasa Nərimanov istiqamətində bir 20 metr, 30 metr addımlamışım. Və orada anlaşılmazlıq baş verib aramızda. Nə oldu? Aramızda nə baş verdi? Və orada aramızda anlaşılmazlıq baş verdi. Kəllə attı mənə. Hələ bir söz bilmədən sizə kəllandı, yoxsa necə? Sizə sözlə mübahisə oldu aramızda? Sözlə mübahisə oldu aramızda. Kəllə attı mənə, mən də əlində çox silah var idi. Onun o istiqamətə attım, bilmədim, yəni dəymədim. Həmin o sağı bizə təsvir edə bilərsiniz, nə formada idi həmin bu sağı? Balaca cib sağı. Cib sağı, asılı qaxlanan bıçağı. Bəli. Hardan əldə etmişdiniz o bıçağı? O yadıma gəlmədi, biz haradasa almışam. Nəzərindən çıxıb. Buyurun, davam edin. Belə yəni ki, onun istiqamətə bir neçə dəfə attım. Təxmini dəqiq göstərə bilərsiniz, hansı istiqamətdə ona xəsarətlərə yetirmişsiniz? Qarın nahiyələri olmalıdır. Yəni, təkcə qarın nahiyəsi və digər nahiyələri? Yəni, qarın nahiyələri olmalıdır. Yəni, dəymədi, yəni ki, xəbərim olmadı. Yəni ki, bilmirdim də, yəni nəsə olub, olmuyor. Belə momentdə uşaqlar, yoldaşlar girib ayrıldılar. Hər şey hanı momentdə baş verdi də, bir 20 saniyə olar, 15 saniyə olar. Kim araya girdi? Kim sizə ayrı müdafiə edə sizin? Samir, Məşədi, bir də Qanasir. Ayrıldılar, o tərəfə getdi, mən də evimizə çıxdım, gəldim. Kim hansı tərəfə getdi? Hansı istiqamətdə yerdi? O, necə sizin deyim, 28 istiqamətə verim. Tapdıq o deyilsin, hansı istiqamətdə? Addımladı, mən də Nərmanov tərəfə istiqamətə addımlamışım. Nərmanov hansı istiqamətdə? Hara gedirdiniz? Evimdə gəlmişim. Hadisədən öncə bıçağı niyə üzərinizə götürmüşdünüz? Bu barədə nə göstərə bilərsiniz? Təhlükə hiss edirdim. Nə təhlükəsini hiss edirdiniz? Yəni, orada mən qeyd eləmişəm, bir neçə dəfə onunla bağlı, onunla görüşmüşəm, danışmışam ki, bizim o yaşımız öldürür, bizi tanıyan insanları, bir məhəllədə yaşayan insanları pis bir şeylərə şərait yaratmıyor. Biz necə səbəbkar olmuyor. Olmaz da, yəni ki, artıq bir şeylər danışmışsan, hansısa qapıda çörək qazanmışsan, çörək rəisi olmuşsan, sən toyda kimi kömək olunur, sənə yüksək səviyyədə yaxşı münasibət diqqət göstərir. Ünvan, mənim Ələşrəf Əlizadə Yüzdəs olmalıdır. Baxça ilə üzməyir. Məlumat verin, siz harada əyləşmişdiniz? Burada əyləşmişdim. Burada Qampıqda getmək istəyirdim. Hansı istiqamətdə getmək istəyirdiniz? Bu istiqamətdə? Verimiz o tərəfdə. Aha. Gəlin, davam edəyək o istiqamətdə. Gəlin, davam edəyək o istiqamətdə. Teşekkür ederim. Elçin hansı istiqamətdə gəldi? Bu istiqamətdən Bu istiqamətdən gəldi. birinci dəfədə, ikinci dəfədə. Birinci dəfə bu istiqamətdən gələndə siz onu gördünüz. Saxlatdım, düşdü, yerində işim var. İşarə elədiniz ki, saxla. O sizə fikir vermədi. Yolda saxladı,
Gəldi qalın. Hə, maşını harada saxladı? Bunları dolaştırırız ya. Burada saxladı. Az dolaştırırız. Maşını saxladı. Maşından düşdü aşağı, yoxsa siz yaxşı? Birdən düşdüm, getdik. O sakitçiliyə doğru getdik. Hansı istiqamətdə O getdiniz? istiqamət. Buyurun, göstərin. Bakalım yığıştır. Hakan çek ne hayır ya. Ver telefon bari hanım. Şöyle bir şey olur. Olmaz. Gel arkasına eline. Bu istiqamətdə ilerləyin. Harada dayandınız? Baba. Hadisə hani burada baş verdi. Necə oldu? Siz yaxınlaşdınız, siz mübahisə eləyə yaxından gəlirdiniz oradan, yoxsa Biz danışa-danışa hə, danışa o istiqamətdən irəlilədiniz bura? Mənim kəllatdır. Yox. Evet. Siz danışa o istiqamətdə gəldiniz bura. O sizə hansı birinci kim mübahisə etməyə cəhd etdi? Birinci kim? Nə xəsarətlər yetirdi sizə? Danışdığımız vaxt elə bir ki, vurdu məni. Harabızdan vurdu? Göstər, deyə bilərsiniz. Kəllatdı, bir balaca elə bir ki, başımı qaçırtdım, tam yaxşı tuta bilmədi. Mən də əlimdəki soyuq silahla vurdum onu. Hə, sizə Atdım o istiqamətdə, bilmirəm, dəqiq, dəymədi. Sizə kəllə vurdu. Siz kəllə vuran zaman siz onu neynədiniz? Mən də təbii ki, yəni bir-birimizə girişlikdir. Siz ona nə xəsarətləri, dəqiq hansı zərbələr Mənim əlimdə endirdiniz? soyuq silah var idi. Yəni, onun istiqamətinə atdım, Sizə bilmirəm, dəqiq, dəymədi. kəllə vurandan sonra siz soyuq silahı çıxardıb vurdunuz onu. Dəqiq olaraq hansı nahiyəsindən siz ona xəsarət Qarın verdiniz? Qarın nahiyəsindən. Neçə dəfə? Bir neçə dəfə atmışam da bilmirəm. Bir neçə. Əsəbi vaxt olub. Siz buraya gəlməmişdən qabaq niyə bıçaq götürmüşdünüz? Nə məqsədlə götürmüşdünüz? Yəni, təhlükə hiss edirdim. Nə təhlükəsi hiss eləyirdi? O, necə deyim? Ola bilsin ki, mən neçə dəfə ona xəbərdarlıq eləmişdim axı bu məsələ. Bəli. Olmaz, orada, burada çox, yəni, ağır formada xoşa gəlməz şeylər danışır. Siz mübahisə eləyən zaman sizi kimsə aralamağa, ayırmağa cəhd eləyən olmuşdurmu? Kim olmuş? Onları dəqiq göstər. Sağ olsunlar. Cəhd ediblər. Kim olmuş? Onların Dəqiq nəticəsində zəhmət olmasa adların. Məşədi, Samir, bir də Asif. Məşədi, Elə onlar Samir, aralar. Asif. Bəli. Elçin, nə xəsarətlər getirmişdi? Hansı xəsarətlər? Qolumu dişləyib, bir də Aha. Nə zəhmət olmasa. buramı bağlamışam, yəni qolumu dişləyib. Niyə, nə səbəbə bu hərəkət elədi sizə qarşı? Mən bayaq sizə dedim axı. Yox, bir daha da qeyd edeyim də, bir daha da qeyd edeyim ki, niyə bu xəsarətləri sizə yetirdi? Mən orada ona dedim ki, yəni neçə dəfə bundan sənə demişəm ki, çox pis şeylər danışırsan, xoşa gəlməz şeylər danışırsan. Bizim o yaşımız deyil. Olmaz belə şeylər. Yəni çox nalayiq, pis şeylər danışırdı. Harada da məni görürdü, pis söz deyib gedir. Ola bilsin ki, mən ona soyuq silahla atanda tutub qolumu əlimdən almaq niyyəti olur, yoxsa fikir olur, belə, yəni ona görə qolumu dişləyib. Bıçağı cibinə qoyaraq qardaşı Əfqana zəng edib ona çölə çıxmasını deyib, Əfqana Elçinlə dava etdiyini bildirərək onu digər qardaşı Nağının evinə aparmasını xahiş edib. Nağı ondan nə baş verdiyini soruşduqda bıçağı çıxarıb ona verib və hadisəni danışıb. Bir müddətdən sonra Əfqan zəng vurub polislərin onu axtardıqlarını xəbər verib. Buna görə də könüllü Nağı ilə birlikdə polis idarəsinə gedib. Sizə bir sual da veriyorum. Siz niyə dava eləmədiniz? Məhz siz bıçaqla bu hərəkət edildiniz. Bu barədə nə göstərə bilərsiniz? Niyə siz dava eləmədiniz bıçaqla? O məndən bayağı olduğu üçün, yaşı yalnız olduğu üçün mən bilirdim ki, yəni ki, gücüm çatmayacaq. Zərər çəkmiş şəxsin hüquqi varisi Fariz Tapdıqlı ifadəsində göstərib ki, qardaşı Elçin hadisədən bir müddət əvvəl ailə həyatı qurub, bir övladı olub, Loğman Aliyevi qiyabı tanıyıb. Elçinlə Loğmanın münasibəti əvvəllər yaxşı olsa da, eşitdiyinə görə sonradan korlanıb, amma səbəbini dəqiq bilmir.
İyunun 24-ü səhər saat 4 radələrində qardaşı Mais ona zəng edərək Elçinin bıçaqlanması və yaşadıkları ünvanda olması haqda məlumat verib. Şəxsi maşını ilə hərəkətdə olarkən qardaşı zəng edib artıq kliniki tibbi mərkəzdə olduqlarını deyib. Xəstəxanaya çatanda Elçinin öldüyünü bilib. Tibbi mərkəzin heyətində olan Asım İsmailov onlara deyib ki, Elçini Loğman bıçaqlayıb. Qardaşının meyidini patoloji anatomiya şöbəsindən təhvil aldıqdan sonra həmin gün onu Mehdiabad qəbristanlığında dəfn ediblər. Şahid Asım İsmailov ifadəsində göstərib ki, iyunun 23-də Təbriz küçəsində yerləşən kafedə yemək yeyərkən bir şüşə araq içiblər. Gecə saat 2-də oradan çıxıb Elçinin idarə etdiyi avtomobillə evlərinə tərəf gediblər. Loğmanın 2 nəfərlə yolun kənarında oturduqlarını görən Elçin maşının sürətini azaltaraq dayanıb və onlara tərəf baxıb söyüb. Sonra isə gülə-gülə avtomobili idarə etməkdə davam edib. Bu zaman kimsə arxadan qışqırıb, yan güzgüyə baxanda görüb ki, onu çağıran Loğmandır. Elçin fırlanıb qayıdım, görüm nə istəyir deyib. Geri qayıtdığını görüb dostuna yeyib içmişik, keyfimiz yaxşıdır, sür çıxıb gedək evimizə söyləyib. Həmin yerə çatandan sonra Elçin ona maşından düşməməsini, Loğmanla söhbət edib qayıdacağını bildirib. 5-6 dəqiqədən sonra qışqırıq səslərini eşidib, onların getdikləri istiqamətdə qaçıb. Elçin arxası üstə yerdə uzanıqlı vəziyyətdə, Loğman isə onun üzərində oturub bir-birinə zərbələr vurublar. Arxadan Loğmanı tutub dartıb ki, Elçindən əl çəksin. Samirlə Kamil də yaxınlaşaraq dalaşanları aralamağa çalışıblar. Elçinin əllərindən və qolundan qan gəldiyini görüb, onu maşına tərəf aparıb, özü sükan arxasına keçib, Elçinin yaşadığı evin qarşısına gəlib, maşından çıxıb qışqıraraq qapını döyüb. Elçinin qardaşı Maisə hadisəni danışıb, sonra birlikdə yolun digər tərəfində yerləşən poliklinikaya gedərək növbətçi həkimi çağırıblar. Həkim Elçini xəstəxanaya aparmaqlarını məsləhət görüb. Şahid Samir Hacıyev bildirib ki, iyunun 24-də Elçin Tapdığov idarə etdiyi maşını onların masasının yanında saxlayıb və şüşəni aşağı salaraq üzünü onlara tərəf tutub nalayiq ifadə işlətib. Həmin vaxt Elçinin yanında Asım adlı məhəllə sakini olub. Elçinin dəqiq kimi söyməsini anlamayıblar, çünki o söyəndə ad çəkməyib. Loğman obyekti bağlamağa hazırlaşan şəxsə hesabı ödəyib və onlar oradan çıxıblar. Bu zaman Elçin yenidən çayxananın qarşısına gəlib. Loğman söhbət etmək üçün Elçindən maşından çıxmasını xahiş edib. Sonra məlum hadisə baş verib. Səhərsi gün ona məlum olub ki, Elçin aldığı bıçaq yaralarından ölüb. Şahid Əfqan Aliyev bildirib ki, 2016-cı ildə Elçin Tapdığov onların uzaq qohumu Həbib Aliyevin sürücüsü işləyib. Təxminən 9-10 aydan sonra Elçin işdən çıxıb. 2017-ci ilin fevral ayında qardaşı Loğman ona deyib ki, Elçin işdən çıxdıqdan sonra məhəllə sakinlərinin yanında Həbibin ailəsinin və özünün barəsində nalayiq ifadələr işlədib. Buna görə də aralarında narazılıq yaranıb. Loğmana Elçinə baş qoşmamasını məsləhət görüb. İyunun 24-də qardaşının sağ qolundan qan axdığını görüb, nə baş verdiyini soruşub. Loğman Elçinlə dava etdiyini bildirərək onu digər qardaşı Nağının evinə aparmasını xahiş edib. Yolda danlayıb münaqişənin səbəbini soruşduqda Loğman Elçinin Göyçə cəmaatının ünvanına ağır ifadə işlətdiyini söyləyib. Geri qayıdandan sonra səhər saat 5 radələrində evinə gələn polis əməkdaşları Loğmanın harda olmasını soruşublar. O zaman ona məlum olub ki, qardaşı dava zamanı Elçini öldürüb. Məhkəmə iclasında Loğman Aliyev elan olunmuş ittiham üzrə özünü təqsirli bilməyib.
Prokuror təqsirləndirilən şəxsə 19 il cəza təyin edilməsini istəyib. Zərər çəkmiş şəxsin hüquqi varisi Aliyeva ən ağır cəza verilməsini xahiş edib. Məhkəmə hesab edib ki, Loğman Aliyevin əməli istintaq orqanı tərəfindən Cinayət Məcəlləsinin 120.2.2-ci xuliqanlıq niyyəti ilə qəsdən adam öldürmə, 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə və 120.2.9-cu köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə maddələri ilə düzgün tövsif olunub. Odur ki, ona həmin maddələrin sanksiyası həddində azadlıqdan məhrum etmə növündə cəza təyin edilməlidir. 2018-ci il martın 2-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə Loğman Aliyev 18 il müddətinə azadlıqdan məhrum olunub.